Karaoke Özel'de yeni istedat. Gel gel gülüm, gel görüşem. Emil Tağıyı. Elde bir kadeh şarap, seni əvəz eləmir. Brilliant Dadaşovanın tələbəsindən zövqlü mahnılar. Gün olar, gündüz olar, gündüz olar. Şəfəq yer düzün ya. Həftə sonuna özel karaoke özel. Gidək gəzək biz xızı dağlarını, İçək onu sənin bulaqlar. Xüsusi sponsor Modern Hospital Plastik Cərrahiyyə Mərkəzi. Sponsorlar Ümumi və Bariatrik Cərrah Doktor Elçin Abdinov və Depavit T3 Vitamini. Axşamınız xeyir əziz tamaşaçılar. Hər birinizi ən baxımlı kanalda Özel Medianın hazırladığı karaoke özel verilişinə salamlamaq əlbəttə ki çox xoşdur. Çünki bilirsiniz ki, biri-birindən istedadlı gəncləri axtarıb tapmaqda davam eləyirik. Və bugünkü efirimin qonağı Emil Tağıyev Səs Azərbaycan yarışmasının finalçısıdır. Təşəkkürlər Emil, çox şadam ki, səninlə bu axşam bir saat bir yerdə olacaq, canlı ifalarını eşidəcək və əminəm ki, bizi hal-hazırda izləyən tamaşaçılara sənin də öz sözün var. Yadada xanım, sizi əvvəla salamlayıram və bizi izləyən tamaşaçıları salamlayıram. Mən doğrudan, yəni ki, vaxt tapdıqca bu verilişi daim izləyirəm və izləməkdən zövq alıram. Nə xoş ki, mənə bugün, mən də bu verilişin qonağıyam, dəvətiniz üçün təşəkkür edirəm. Xoşdur əzim. Elə ilk həmən mahnılara keçid almaq istəyirəm. İlk üçlüyümüzdə yer alan mahnılar Gəl barışaq, niyə küstün, niyə yar? İkinci mahnımız isə Yay aylarıdır deyə, hamı hara yığışır? Bağ evinə yığışır. Yenə o bağ olaydı. Və sən yadıma düşəndə, çünki bağ evindən köçüb gedəndə də gözəl xatirələrimiz qalır imi. Bu mahnılar doğrudan hər biri çox gözəl mahnılardır, yəni dillər əzbəri olan mahnılardır. Amma mən Səs Azərbaycan yarışmasında birinci turda oxuduğu mahnını istərdim ifa edim. Sən yadıma düşəndə, mən uğur gətirən mahnını istərdim ifa edim. O zaman sənə daima bütün seçimlərində, hər bir addımlarında böyük uğur qazanmaq arzu edirəm. Elə qoy bugünkü axşamımız da uğurlu nəğməndən başlasın. Açar dünya güle, aleme nur sepile, sen yadıma düşen. Gül açar dünya güle, aleme nur sepile, sen yadıma düşen de. Gece olsa, gece olsa ay çıkar, ay çıkar, karanlıklar çekilen. Qaranlıqlar çəkilən gecə olsa, gecə olsa ay çıxar, ay çıxar. Qaranlıqlar çəkilən, qaranlıqlar çəkilən. Gün olar, gündüz olar, gündüz olar. Şəfəq yer düzün ya. Bir dünyam qovuşar, dünyam qovuşar. Sevinç dolu yüzün ya. Gün olar, gündüz olar, gündüz olar. Şəfəq yer düzsün ya. Bir dünya mı qovuşar, dünya mı qovuşar. Sevinç dolu yüzsün ya. Kaş sesim sənə çatar, sən yadıma düşən. Kaşınım sənə yetər, kaş sesim sənə çatar,
yadıma düşəndə mən təzədən, mən təzədən gələrəm, gələrəm sevmək üçünə yatam, sevmək üçünə yatam mən təzədən, mən təzədən gələrəm, gələrəm sevmək üçünə yatam, sevmək üçünə gündüz olar, gündüz olar şəfəq yer düzün ya bir dünyamı qovuşar, dünyamı qovuşar sevinç dolu yüzün ya gün olar, gündüz olar, gündüz olar şəfəq yer düzün ya bir dünyamı qovuşar, dünyamı qovuşar sevinç dolu yüzün ya təzədən, mən təzədən gələrəm, gələrəm sevmək üçünə yatam, sevmək üçünə yatam mən təzədən gələrəm, gələrəm sevmək üçünə yatam, sevmək üçünə yatam gün olar, gündüz olar, gündüz olar şəfəq yer düzün ya bir dünyamı qovuşar, dünyamı qovuşar sevinç dolu yüzün ya gün olar, gündüz olar, gündüz olar sevinç dolu yüzün ya bir dünyamı qovuşar, dünyamı qovuşar sevinç dolu yüzün ya İşimizin xüsusi sponsoru Modern Hospital'ın Plastik Cərrahiyyə Mərkəzi. Modern Hospital'ın Plastik Cərrahiyyə Mərkəzində Türkiyə və Rusiyada ixtisaslaşmış estetik, plastik və rekonstruktiv cərrah Ruslan Rəsul özündən əmin, özünü gözəl görməyi istəyən hər bir insanın, yəni xanımın və bəyin yolunu gözləyir. Hökman deyir ki, öz güvənini artırmaq üçün bu yalnızca xanımlara aid olsun. Bəylər də artıq çəkidən əziyyət çəkirsə, Ruslan Rəsula müraciət edə bilərsiniz və eyni zamanda onu da vurgulamaq istəyirəm ki, Modern Hospital'ın cərrahiyyə mərkəzində mamoplastika, rinoplastika, bədən şəkilləndirmə, estetik əməliyyatlar, rekonstruktiv əməliyyatların hər birisi həyata keçirilir. Siz də Modern Hospital'a üst tutun və yay mövsümündə hamıdan gözəl görünün və hamıdan özəl olaraq istədiyiniz libaslarda özünüzə əmin və xüsusi görünün. Elə növbəti üçlüyü təklif etmək istəyirəm sənə. Əminəm ki, bu üçlüydə də hər bir mahnı sənin səsinə gözəl uyuşacaq, yatımlı olacaq. Və ona görə də ilk mahnı Zamiq Hüseynovdan Əvəz olunmazım. İkinci mahnı Əzizim. Və üçüncü mahnı O gecə bizim gecəmizdi, uçdu. Xəyalar qanadında hansı? Mən çox istərdim. Yəni, doğrudan seçilmişsin, çox sağ olun. Çox gözəl mahnılar seçirsiniz, təqdim edirsiniz. Mən Əzizim ifa etmək istərdim. Əzizim. Eyyub, Yəqub, Əzizim. Onu mən də xumarlanacağım. Qoy mənim işin ifa olunsun, bu mahnı deyəcəm. Saçlarının rengi payızdı, gözlerinin rengi deniz. Almaya benzer yanağın var, ay yüzün aydan da temiz. Gönşada dağlarda gülüşler, yine gözlerime görünsün.
ufkuma bürünsün. Gön şad o dağlarda gülüşler, yine gözlerime görünsün. Beni menden alan öpüşler, yine etrafıma bürünsün. Güller saydım sana çattım ezizi, derdi gemi başımdan attım ezizi. Yuhuna gelme için, yüzünü görme için, teş seni fikirleşip yattım ezizi. Gülleri saydım sana çattım ezizi, derdi gemi başımdan attım ezizi. Yuhuna gelme için, yüzünü görme için, teş seni fikirleşip yattım ezizi. Yandırır ateşli bakışla, görünece kalbim közerim. Her bakışına yüreğimde bir deni dünya düzelim. Gönçed o dağlarda gülüşler, yine gözlerime görürsün. Beni menden alan öpüşler, yine etrafıma bürünsün. Gönçed o dağlarda gülüşler, yine gözlerime görünsün. Beni benden alıp öpüşler, yine etrafıma bürünsün. Gülleri saydım sana çattım ezizi, derdi gemi başımdan attım ezizi. Yuhuna gelme için, yüzünü görme için, teş seni fikirleşip yattım ezizi. Gülleri saydım sana çattım ezizi, derdi gemi başımdan attım ezizi. Yuhuna gelme için, yüzünü görme için, teş seni fikirleşip yattım ezizi. Yuhuna gelme için, yüzünü görme için, teş seni fikirleşip yattım ezizi. Bravo, teşekkür ederim böyle güzel mahnının ifası için. Növbəti üçlüyümüz. Düzdür, bizdə hal-hazırda çox gözəl kokteyllərdir signature-də hazır olunan. Amma belə bir mahnı var. Əldə bir qədər şərab səni əvəz eləmir. İkinci mahnımız isə... Bu arada sizin də çox gözəl səhsiniz var. Təşəkkür edirəm, Emil. Çox-çox təşəkkür edirəm, əzizim. Və ikinci mahnımız. Sahilə çıxdı matros, təzə iş tapdı matros. Daha bir qəlb yandırım, daha bir qəlb yandırım, gəmiyə döndü matros. Və üçüncü mahnımız. Var elə sözlər, olmur izahı, saflığımdır bəlkə günahım. 40 gün. Hansı mahnı oxuyaq? Doğrudan bu şeyi də bəyəndim, amma mən istəyirəm ki, bunu siz seçəsiniz. Nəyi seçsəz onu oxuyacağım, bəli. Mənim seçim, mən özüm damısını oxuyardım. Gəl bu səfər 9 mahnı yox, 12 mahnı oxuyaq. Gəl ondan əvəz eləmirək ifadəyi. Çox sevdiyim mahnılardan biridir. Dəhşət çox sevdiyim mahnılardan biridir. Düşünürəm ki, sevgidən bəhs edəcək və sevgini əks elətdirəcək kəlmələri tam şəkildə elə bu mahnıda tapmaq olur. Xüsusi sponsor Modern Hospital Plastik Cərrahiyyə Mərkəzi. Sponsorlar Ümumi və Bariatrik Cərrah Doktor Elçin Abdinov və Depavit T3 Vitamini. Karaoke özel. Reklamlardan sonra devam edecek. Müzik.
çıxıb getdin əzizim Mən bu axşam unutulmuş bir kəsəm Dost itirmək hər ağrıdan ağırdı Bir gecədə qara saçım ağardı Məni attın atıb getdin əzizim Mən bu axşam unutulmuş bir kəsəm Dost itirmək hər ağrıdan ağırdı Bir gecədə qara saçım ağardı Əldə bir qədər şərab Səni əvəz eləmir Həsrətli xatirələr Səni əvəz eləmir Şəkillərdən Baxışın səni əvəz eləmir Yastığında gözyaşın səni əvəz eləmir Əldə bir qədər şərab səni əvəz eləmir Əsrətli xatirələr səni əvəz eləmir Şəkillərdə baxışın səni əvəz eləmir Yastığında gözyaşın səni əvəz eləmir Bahardı, son bahardı, unuttum Dan yerimi, kifriyinlə qanatdım Niyə mənə qismət oldu intizar Ürəyimə niyə yağdı yağışlar Əldə bir qədər şərab Səni əvəz eləmir Əsrətli xatirələr Səni əvəz eləmir Şəkillərdə baxışın səni əvəz eləmir Yastığında gözyaşın səni əvəz eləmir Əldə bir qədər şərab səni əvəz eləmir Əsrətli xatirələr səni əvəz eləmir Şəkillərdə baxışın səni əvəz eləmir Yastığında gözyaşın Səni əvəz eləmir Əldə bir qədər şərab Səni əvəz eləmir Əsrətli xatirələr Səni əvəz eləmir Şəkillərdən baxışın Səni əvəz eləmir Gözyaşım səni əvəz eləmir Əldə bir qədər şərab Səni əvəz eləmir Həsrətli xatirələr Səni əvəz eləmir Yastığımda gözyaşım Səni əvəz eləmir Şəkillərdən baxışım Səni əvəz eləmir Düşünürəm ki, mahnılar qədər hər birimizin bəslədiyimiz böyük bir sevgilər olub ki, doğrudan da bu sevgiləri əvəz edəcək heç kimi heç insan axtarmır da. Düzdür, bax, ən böyük sənin üçün qəlbindən, sənin hisslərindən bəhs edəcək janr, musiqi, hansı mahnıdır? Bu bir olmaya bilər, bir neçə ola bilər, biraz da səni tanımış olaq biz. Mənim əslində musiqi təhsilim Muğam olub, Aha. Muğam xanəndəli üzrə oxumuşam. Amma daha çox könlümə yatan Azərbaycan klasik mahnılarıdır. Azərbaycan klasik mahnılarıdır. O elə deyirsənsə, o halda mən ad-bad soruşa bilmərəm. Çünki hərəsi biri-birindən gözəldir. Burada birisinin adını çəkib, o birisinin adını çəkmək qeyri-mümkün olardı. Ona görə də gəl keçi dalaq növbəti üçlüyümüzə. Sən müşriqin yanında Qalq inan sənə qurban İstəsən bu canımı Al inan sənə qurban İkinci mahnımız Göy gör Göy gör Göy gör
Gögül, gögül, elimin gözəl gözü. Gögül, gögül, bəxtimin dan ulduzu. Və əlbəttə ki, indi günah nə səndədir, nə məndə. Hansını ürəyin istəyir, onu da seçməyir. Üç mahnım var. Düşünürəm, bəlkə bir şən oxuyaq. İndi günah sən, nə səndədir, nə məndə. Nə məndə. Hamımız bu mahnını oxuyanda elə içdən, ürəyindən rəqs eləyirik. Gəl bu mahnını ayaq üstündə ifa eləyək, seçmin budursa. İkimiz bilə-bilə nədən belə qalxdız ilə göz yaşımız dönüb silə indi günah nə səndədir, nə məndə hər ikimiz bilə-bilə nədən belə qalxdız ilə göz yaşımız dönüb silə indi günah nə səndədir, nə sudan duru hərəmiz bir evin nuru həm yaşayanı əldə quru indi günah nə səndədir nə məndə aydan arı sudan duru hərəmiz bir evin nuru həm yaşayanı əldə quru indi günah nə səndədir. Sen de dürüm.
birisi gəl Türk repertuarından mahnı ifa eləyə. Necə düşünürsən? İfa eləyə. Bax, incir, mutuzum əltəm mi böylə? İkinci mahnıda gəl və gökyüzü və İlyas Yalçıntaşdan içimdəki duman. Hansını ifa edirik? Gəl və gökyüzü. Gəl və gökyüzü. Olsun. Güneş doğdu ama yasa, mevsimi hep asla, yoksun oralarda. Bir ses, bir yol olur anla, kaybedilen aşka, bahçeleri gonca. Belki affeder bizi, onca hatıra gibi. Gökyüzüm kıyıya vurdu aşkları, ya beni öldür ya anla, nefesim o günahı boynuma. Gel be gökyüzüm kıyıya vurdu aşkları, ya beni öldür ya anla, nefesim o günahı boynuma. Güneş doğdu ama yasam, mevsimi hep asam, yoksun oralarda. Bir ses, bir yol olur anla, kaybedilen aşka, bahçeleri gonca. Belki affeder bizi, onca hatıra gibi. Gel be gökyüzüm kıyıya vurdu aşkları, ya beni öldür ya anla, nefesim o günahı boynuma. Kıyıya vurdu aşkları, ya beni öldür ya anla, nefesim ol günahı boynuma. Xüsusi sponsor Modern Hospital Plastik Cərrahiyyə Mərkəzi. Sponsorlar: Ümumi və bariatrik cərrah Doktor Elçin Abdinov və Depavit T3 vitamini. Karaoke özəl. Reklamlardan sonra davam edəcək. Oxuduğumuz hər nəğmənin daşıdığı bir mənası var. Bizi apardığı bir səyahəti var, balaca da olsa. Və növbədə təklif eləyəcəyim mahnılar isə əminəm ki, elə ilk kəlməsindən insanları böyük bir və dərin xatirələrə
aparacaq bir mahnılardır. Söhbət hansı mahnılardan gedir? Səni uşaqlıq, sən bizdən uzaq düşdün artıq. İkinci mahnı isə Salxım Söyüd mahnısıdır. Və yollardan danışırıq Vagif Mustafazadənin. Bizi onlar aparır, bizi onlar aparır. Hansı mahnı oxuyam? Salxım Söyüd istəyirəm. Salxım Söyüd. Çox gözəl seçimdir və hətta deyərdim ki, elə verilişimizin adına uyğun, karaoke özələ uyğun, özəl xüsusi bir seçim oldu. Gəl ifa et. Nəğmət olub bir dünyama göz açmışdı o gözlər bir ömürlük məhəbbətdən söz açmışdı o gözlər niyə birdən yoxa çıxdı o bəxtəvər gülüşlər niyə məni belə yıxdı niyə məni belə yıxdı o bəxtəvər gülüşlər gəl gəl gülüm gəl görüşəm icranına düzümə sürəm əsrət mənə bir dağ olar bir dağ olar gəl gəl gülüm gəl görüşəm ağlamasın salxımız söyür ağlamasın salxımız söyür gözyaşlarım bulaq olar gözyaşlarım kövrə göçəy arzularla gəl ömrümə, günümə sən sirdək hər ay çəkir yet sesimə, ünümə bu eşq məni öldürsə də yalvarmağa üzüm yox insafsızlıq yetər gülüm insafsızlıq yetər gülüm daha məndə dözüm gəl gəl gülüm gəl görüşəm icranına dözmə sürəm əsrət mənə bir dağ olar bir dağ olar gəl gəl gülüm gəl görüşəm ağlamasın salxımız söyüd ağlamasın salxımız söyüd gözyaşlarım bulaq olar gözyaşlarım gəl gülüm, gəl görüşəm icranına dözümə sürəm əsrət mənə bir dağ olar bir dağ olar gəl gəl gülüm, gəl görüşəm ağlamasın salxımız söyür
ağlamasız halkımız söyün. Gözyaşlarım bulak olan gözyaşlara. Herkese arzum bilirsen ne olacak? Ümidle gözleriniz dolacaksa yalnız hoşbeklik var üzerinde olsun. Ve en esası gözlerinizden akacak bir damla yaş varsa o da sevinç gözyaşları olsun. Amin. Ve gel daha yüksek, daha pozitif notlara tam şekilde onları ekselettirecek mahnılara kökleney. Ve ifa edeceğimiz mahnılar sırasında yay aylarıdır diye geze biz hızı dağlarını orta içey serin bulaklarını ikinci Feridem ay Feridem güzel kızsan Feridem ve üçüncü insan ne lazım yurtsuz vatansız bülbülden Ahmet demez olsa çemensiz. Müslüme uygun beş edirəm yenə sən söylədin kimi. Gezək biz Xızı dağlarını. Gedək gezək. Gel beni, Simo Zerim, Aycan gel beni. Gel güzelim can can.
İşimizin xüsusi sponsoru Modern Hospital'ın Plastik Cərrahiyyə Mərkəzi. Modern Hospital'ın Plastik Cərrahiyyə Mərkəzində Türkiyə və Rusiyada ixtisaslaşmış estetik, plastik və rekonstruktiv cərrah Ruslan Rəsul özündən əmin, özünü gözəl görməyi istəyən hər bir insanın, yəni xanımın və bəyin yolunu gözləyir. Hökmən deyir ki, özgüvənini artırmaq üçün bu yalnızca xanımlara aid olsun. Bəylər də artıq çəkidən əziyyət çəkirsə, Ruslan Rəsula müraciət edə bilərsiniz və eyni zamanda onu da vurgulamaq istəyirəm ki, Modern Hospital'ın cərrahiyyə mərkəzində mama plastika, rinoplastika, bədən şəkilləndirmə, estetik əməliyyatları, konstruktiv əməliyyatların hər birisi həyata keçirilir. Siz də Modern Hospital'a üst tutun və yay mövsümündə hamıdan gözəl görünün. Verilişimizin sponsoru tibb üzrə fəlsəfə doktoru olan Dr. Elçin Abdinov. Cəmi bircə əməliyyata ən yeni texnologiyalarla sizi artıq çəkib, piyilənmə və şəkərli diabet kimi ağır xəstəliklərdən azad edəcək və ümumi cərrah olduğu üçün hər bir əməliyyatla bağlı Dr. Elçin Abdinova müraciət edə bilərsiniz. Dr. Elçin Abdinovdan 40%-lıq endirim kuponu var ki, sən və sənin doğmalarında yararlana bilərsiniz. Təşəkkür edirəm, çox sağ olun. Verilişimizin sponsoru Depavit D vitamini. Yay aylarında əgər günəşə sizdə həsrət qalmışsınızsa, iş qrafikinizə görə istədiyiniz qədər günəş işıqları görə bilmirsinizsə, o zaman ofisinizdə bir nöqtəni seçməlisiniz və ora Depavit D vitamini yerləşdirməlisiniz ki, həyatınıza, gününüzə, iş qrafikinizə günəş tək işıq saçsın. Depavit D vitaminindən istifadə etdiyinizdə immunitetiniz yüksək olacaq və ağır iş qrafikində işlədiyiniz halda belə immunitetiniz yüksək olduğu üçün əhval-ruhiyyəniz də gözəl olacaq. Məndən deyil, apteklərdən soruşun. Amma qonağım üçün xüsusi olaraq Depavit D vitaminini hədiyə hazırlamışıq. Buyur əzizim. Təşəkkür edirəm, çox sağ olun. Və təşəkkürlərə gəldikdə ilk növbədə əlbəttə ki, bütün gənclərə mənim simamda dəstək olan Kazım Sübhana və özəl medianın bütün kollektivinə təşəkkürümü bildirmək istəyirəm, başda İlham bəy olmaqla və bu cür gözəl məkanda bu çəkilişi yaratdığımız üçün Signature Baku'nun bütün kollektivinə başda Anar bəy olmaqla xüsusi dərin təşəkkürümüzü bildirmək istəyirik. Siz də karaoke keyfini doğmalarınızla, dostlarınızla, sevdiklərinizlə bizim kimi bu cür gözəl bir məkanda yaşamağa tələsin dostlar. Xüsusi və dərin təşəkkürümü bildirmək istəyirəm ki, bu cür dəyərli, özünüz üçün qiymətli olan bir saatınızı bizə ayırdınız və bizimlə birlikdə oldunuz. Əminəm ki, biri-birindən gözəl nəğmələr və onların ifaları əlbəttə ki, Emildən oldu. Sizin də zövqünüz oxşadı, həmçinin ruhunuz dinləndi. Eyni zamanda bəlkə də bizimlə birlikdə oxuduğunuz çoxlu sayda nəğmələr oldu. Və əlbəttə, bizi izləyən tamaşaçılar sırasında öz istedadına güvənən, əgər eyni zamanda biraz da olsa, utancaqlığınız varsa, amma siz də efirdə görünmək istəyirsiniz. Siz də istəyirsiniz ki, sizin doğmalarınız sizi qonaq olaraq mənim verilişimdən artıq TV-dən izləsinlər və siz buradan onlara qucaq dolusu ürəyinizdən keçən nəğmələri ifa edəsiniz və salamlarınızı göndərəsiniz. O zaman daha ürəkli olun gənclər. Çünki özəl media daima istedadlı, çalışqan, hər bir gəncə açıqdır. Sosial şəbəkə üzərindən, nömrələrimiz üzərindən əlaqə saxlaya bilərsiniz. Öz ifa elədiyiniz canlı videoları bizə göndərirsiniz. Bizim komanda əlbəttə ki, bunu gözünə yan qaçırmayacaq, dəyərləndirəcək və yaxın gələcəkdə artıq bugün qonağım Emil isə, sabah qonağım siz ola bilərsiniz. Emil, sənə təşəkkürümü bildirmək istəyirəm ki, dəyərli zamanını ayırdın, bizimlə birlikdə oldun, bu cür pozitiv və gözəl enerjini mənimlə paylaşdın, bizi izləyən tamaşaçılarına. Əminəm ki, sənin də tamaşaçılara son deyəcək sözlərin var, sonda əlbəttə ki, və səni səbirsizliklə efirini gözləyən, izləyən tamaşaçılarında var. Əlbəttə ki, başda bu bizim valideynlərimizdə. Onlara da öz sözlərin var. Sən onları de, ondan sonra isə sonuncu üçlük məndən sənə olacaq təklif olaraq. Eladə xanım, sizə əvvəla dərin təşəkkürümüzü bildiririk. Yəni, bütün gənclər adından bildirirəm bunu. Yəni ki, biz gənclərə doğrudan şərait yaradırsınız. Çox sağ olun, var olun. Təbii ki, mən bugün buradayam və bu ona görədir ki, mən Səs Azərbaycan yarışmasının qatqısıdır bu və təbii ki, ustadım Brilliant xanıma da təşəkkürümü bildirirəm, çünki mən onun komandasında ilərlədim, finala kimi gəldim. Brilliant xanımın da əziyyəti çoxdur. Əziyyəti olan hər bir kəsə təşəkkürümü bildirirəm və buradan təbii ki, ailəmə, dostlarıma, qohumlarıma,
sevgilimə və bütün Astaraya, Astaraya, bütün talışlara, bütün Azərbaycana salamlarımı göndərirəm. İnşallah Emin toyunda yığışaq. Elə bizim operatorlar çəksin sənin toyunu. İnşallah 12 iyul. İnşallah. Nə tez, tezliklə Allah xoşbəxt eləsin. Sağ ol, təşəkkür edirəm. Və əminəm ki, sənin özəl günündə bütün səslənəcək nəğmələr sənə və sevgilinə həsr olunacaq. Bir həyat, bir ömür boyu bir-birinizə sevgi dolu nəğmələrlə və baxışlarla baxasınız. Ən əsası budur. Və sonuncu üçlüyümüz. Emin, dinlettim boynu bükük şarkılar, ses etmem, susarım anıların hatırına martılar. İkinci, Voka, voka və üçüncü mahnı Dum tek tek. Hansını ifa etmək istəyirsən? Qoy enerji dolu keçsin sonuncu dəqiqələrimiz. Enerji dolu olsun, amma bu mahnını doğrudan bir yerdə ifa edir. Martılar. Martılar. Hmm, olsun. Ən çox sevdiyim mahnılardan biridir. Susarım anıların hatırına. Sen yoksan ölümden ne farkı var? Gel etmeden artık üzülecek martılar. Kedi bana uydursan yine bana gel, ben kalın olurum sen gitarıma tel. İlacı yaralarıma her acı geçer, beyazı karalarıma bu nasıl gider? Niyetin çat çat çatlatmaksa inadına pat pat sallar kalça. Bir de peşimde gizlenen alçaklar var. Delireceğim sensiz bu akşamlarda. Böyle sevmeden anlamazdan, görünce durmuyor kan damardan. Gelse kaderimi yazsa baştan, biraz da öpsem şu bal yanaktan. Böyle sevmeden anlamazdan, görünce durmuyor kan damardan. Gelse kaderimi yazsa baştan, biraz da öpsem şu bal yanaktan. Dillettim boynu bükük şarkılar, ses etmem susarım anıların hatırına. Sen yoksan ölümden ne farkı var? Gel etme dön artık. Üzülecek martılar. Hey, hey. Oh. Oh. Ağlasam ağlar şu duvarlar kumar gibi aşkı şansım yok. Ne zaman uyansın konuşsan düşünse yine sen o o o. Anlasam anla şu duvarlar kumar gibi aşkı şansım yok. Ne zaman uyansan konuşsan düşünse yine sen o o o. Böyle sevmeden anlamazlar, görünce durmuyor kan damarlar. Gelse kaderimi yazsa baştan, biraz daha öpsem şu bayanaktan. Böyle sevmeden anlamazlar, görünce durmuyor kan damarda. Gelse kaderimi yazsa baştan, biraz daha öpsem şu bayanaktan. Dillettim boynu bükük şarkılar, ses etmez susarım anıları hatırına. Sen yoksan ölümden ne farkı var? Gel etme dön artık üzülecek martılar. Bir yerde dillettim boynu bükük şarkılar, ses etmez susarım anıları hatırına. Sen yoksan ölümden ne farkı var? Gel etme dön artık üzülecek martılar. Bravo! Hususi sponsor Modern Hospital Plastik Cerrahiye Merkezi. Sponsorlar Mumi ve Bariatrik Cerrah Doktor Elçin Abdinov ve Depalit T3 Vitamini.